Koronavirusa qarşı profilaktik tədbirlər paytaxtla yanaşı bölgələrdə də həyata keçirilir. Belə ki, hazırda Quba rayonunun əksər təhsil müəssisələrində dezinfeksiya işləri davam etdirilir. Daha ətraflı bölgə müxbirimiz xəbər verəcək. Koronavirusa qarşı profilaktik tədbirlərin aparılması ilə əlaqədar təhsil ocaqlarında tədris prosesinin dayandırıldığı bir zamanda Qubadakı məktəblərdə də müvafiq tədbirlər həyata keçirilir. Artıq şəhər üzrə təhsil müəssisələrinin dezinfeksiya edilməsi başa çatmaq üzrədir. Qubada fəaliyyət göstərən bütün təhsil ocaqlarında, eləcə də ayrı-ayrı idarə və müəssisələrdə koronavirusa qarşı dezinfeksiya tədbirlərini sürətləndirmək məqsədi ilə rayon gigiyena və epidemiologiya mərkəzi gücləndirilmiş iş rejiminə keçib. Mərkəz dezinfeksiya edici xloromin maddəsi, çiləyicilər, xüsusi geyim formaları və maskalarla təchiz olunub. Əhli arasında sanitar marifələrlə əlaqədar iş aparmışıq ki, onlar şəxsi gigiyena qaydalarına ciddi əməl etsinlər, yuyulmamış bazarına alınan məhsulları yeməsinlər və qriplik xəstələrlə təmasda olmasınlar, qriplik xəstələrlə izolyasiya olunsunlar. Qubada 147 orta və ümumi təhsil müəssisələri ilə yanaşı fəaliyyət göstərən musiqi məktəbləri, ali və orta ixtisas məktəblərində də qabaqlayıcı tədbirlər görülür. Quba rayonunun təhsil şöbəsi olaraq biz istər şəhərin mərkəzində yerləşən ümumi təhsil müəssisələrində, istər şəhərin ətrafında, istərsə də dağ kəndlərində yerləşən təhsil müəssisələrində bütün bu tədbirləri gigiyena və epidemiologiya mərkəzinin köməkliyi ilə, eləcə də 2 salı ərazi maliyyə saşa mərkəzinin göstərdiyi köməkliklə hazırda biz həmin xəstəliyin qarşısının alınması üçün müvafiq tədbirlər görürük. Rayonun ən ucqar yaşayış məntəqələri üçün xüsusi qruplar və nəqliyyat vasitələri ayrılıb. Təhsil müəssisələrində aparılan qabaqlayıcı sanitar gigiyenik tədbirlərin tətildən sonra da mütəmadi davam etdirilməsi nəzərdə tutulub. Ramiz Ramazanlı, Polad Tahirov, İTV Xəbər, Quba.